Deyirlər, koronavirus gənclərdən yan keçir. Amma koronavirustan təzə sağalmış Nərmin Tağıyevanın 22 yaşı var. O, keçirdiyi xəstəliyin əzablarını dəhşətlə xatırlayır. İlk öncə məndə əzələ ağrılar başladı. Hansı əzələ ağrılar ki, artıq nəfəs ala bilmirdim. Sadəcə yerimdən tərpəndikdə belə artıq ağrıdan dura bilmirdim. Normal nəfəs aldıqda sanki qabırğalarımın batması hissi var idi. Və adi normal yeridikdə belə çox tez təng nəfəs olurdum. Və daha sonra qızdırma başladı. Artıq bacımda da pozitiv olduğuna görə əmin idim ki, mən də COVID-19-a yoluxdum. İyi və dad bilməni itirdiyim anı yaxşı xatırlayıram. Çünki evdə butulkada spirt var idi və suyla spirti yanlışlıqla səhv salıb içmişdim və mənə də ağrılarımla hiss eləmişdim ki, artıq düzgün eləməmişəm. Və o qədər kəskin idi ki, normal qidaları belə ayırd eləyə bilmirdim. Nə pomidoru, nə ətin dadını hiss eləmirdim. Birinci bacım xəstələndi və biz bildik ki, bizim təmasda olduğumuz bir başqa insanda COVID pozitiv çıxıbdı və dərhal onu izolyasiya elədik. Özümüz də ev daxilində də maska taxmağa başladıq. Lakin daha sonra onlar test cavabı bizdən daha erkən gəldiklərinə görə onlar bizdən daha öncə xəstəxanaya yerləşdirildi. Təəssüflər olsun ki, artıq 72 saat keçir sonra biz xəstəxanaya yerləşdirildik. O sırada xəstə sayı çox olduğuna görə testlərin cavabının çıxmasında bəzi ləngimələr olurdu. Və biləndə ki, artıq COVID-əm istər buradakı müəllimlərim, istər Türkiyədəki müəllimlərimlə də məsləhətləşib dərman qəbul eləməyə başladım. Və daha sonra şəhər epidemiologu zəng elədi ki, siz COVID-a yoluxmuşsunuz. Baxmayaraq ki, biz maska taxırdıq, qarşılıqlı taxılmadığı üçün öncə bir ailə üzvüm, daha sonra mən COVID-19-u tutuldum. Keçirdiyim hisslər əslində ümumiyyətlə qorxurdum, çünki xəstəlik haqqında məlumat daha çox azdır. Yəni, kifayət qədər heç araşdırılmamış bir virusdur və ona görə də daha çox narahat hissi keçirirdim ki, mənə nə olasıdır, atama nə olasıdır, sevdiklərim yaşayasıdırmı, bu haqda narahatlıq keçirirdim. Kommentlərdə var idi ki, yalansı doğru olsun, yaxud da ki, görən nə qədər pul alıblar. Yəni, bu kimi sözlər sadəcə ailə yaxınlarına daha da pis təsir edir ki, bu sözü necə cəsarət eləyibdir, yazıbdır. Ambulans gəldikdə əslində bütün qonşularımız bəzilər istisna olmaqla yeni-yeni inanmağa başladılar ki, artıq xəstəlik ciddidir. Görən böyrə karantin. Yox, burada. Diagnoz COVID-19 infeksiya. Xəstəxana cəhətdən mən şanslıydım, çünki anam və bacım Şəmkir rayon xəstəxanası yerləşdirilmişdi. Mən və atam isə və digər qohumlarım isə Göranboy rayon xəstəxanasında. Göranboy rayon xəstəxanasında düzdür, ara sıra bəzi axsaqlıqlar olsa da bu ən qabaqcıl ölkələrdə də mümkündür, lakin ümumi vəziyyət yaxşı idi. Anam və bacım ümumi vəziyyətləri istər qidalanma olsun, istər dərmanla təchizat olsun, çox da standartlara uyğun deyildi. Baxmayaraq ki, bir neçə dəfə qaynar xəttə şikayət eləsək də nəticəsiz qalmışdı. Hətta normalda biz Göranboyda gündə 2 dəfə maskalarımızı dəyişdirirdik. Tibbi personalın bütün ləvazimatları hər biri gündəlik istifadə olunurdu və tez-tez yenilənirdi. Adicə orada xadimətçilər belə doğru düzgün maskayla təmin olunmamışdı. Normal qidalar bir dəfəlik istifadəyə uyğun deyildi. Sanki ev qidalarıymış kimi gətirilirdi və keyfiyyətləri də o qədər də yerində deyildi. Adi sakitləşdirici olsun, digər dərman preparatları da əksikliklər var idi. Düzdür, burada tam təsdiq olunmuş müalicə yoxdur. Sadəcə simptomlara uyğun
uyğun və dünyada istifadə olunan hal-hazırda virus əleyhinə preparatlar verməyə başlayırdılar. Mənim vəziyyətim atama görə biraz daha yüngül olduğu üçün daha az dərman qəbul edirdim. Atamda isə virus əleyhinə, daha sonra ağciyərlərinə görə və qan durulaşdırıcı preparatlardan istifadə olunurdu. 12 gün xəstəxanada yatdım. Atam da hal-hazırda 29-cu gündədir, xəstəxanadadır. Yaxşılaşma əlamətlərim ən əsası iyi və dad bilmədə düzəlmə oldu. Bu da hardaysa 9-cu, 10-cu günlərə gəlirdi. Və 12-ci gündə düz ümumi halsızlığım, öskürəyim var idi. Lakin ümumi vəziyyətim əvvəlkindən qat-qat yaxşı idi. Son zamanlarda ölən həkimlər mənim öz müəllimlərim olub, öz qohumlarım olubdu və ümumiyyətlə öz həyatlarını, digər insanların həyatını qurtarmaq üçün fəda edirlər. Məncə o həkimlərə alqış düşməlidir, nəinki təhqir edilmək. Sadəcə üniforma və o maskada üniformada və o maskada ümumiyyətlə işləmək də çox çətindir. Xüsusən də hələ istilərə doğru gedirik. Ümumiyyətlə o formada işləmək özü də böyük əziyyət tələb edir. İnanmayan insanlar təkcə öz həyatlarını deyil, öz yaxınlarını, ailələrinin və digər insanların, hətta həkimlərin, tibb işçilərinin də həyatını riskə atırlar. Sadəcə maska taxmaqla, spirtdən istifadə eləməklə və məsafəni qorumaqla virus sayını azalda biləcəkkən inanmamağı tərcih edirlər və beləliklə də xəstəliyin bu qədər sürətli yayılmasına səbəb olurlar. Buna görə hər kəsə xahiş edirəm ki, maska taxsınlar və məsafəni qorusunlar.